Bu videoda biz digər videolarda danışdığımız oktet qaydası haqqında danışacağıq. Oktet qaydası atomların reaksiyaya girdikləri zaman tam xarici təbəqəyə malik olması ilə bağlı anlayışdır. Onlar 8 valens elektronuna sahib ola bilərlər. Biz artıq hidrogen kimi bəzi istisnalar barədə də danışmışıq. Xarici təbəqəsi 2 elektronla tamamlanmış birinci təbəqədir. Beləliklə bu duplet qaydasına uyğunlaşmağa başlayır. Ancaq gördüyümüz kimi istisnalar var. Bor və alüminium misal üçün 8 yox, sadəcə 6 elektrona sahib olduqlarında dayanıqlı molekullar formalaşdıra bilirlər. Digər istiqamətlərdə də istisnalar var. 3-cü və sonrakı dövrlərə getdiyimiz zaman görürük ki, atomlar əslində 8 valent elektronundan daha çox elektron saxlaya bilirlər. Buna misal üçün ksenona baxa bilərik. Gəlin birincisi nümunəyə baxaq. Dədidiklərimə əsaslanaraq alüminium hidrid üçün Lewis diaqramını düzəldə bilərsiniz. Alüminium hidridin 1 alüminiumu və 3 hidrogeni var. Baxın görün, bunun üçün Lewis diaqramını çəkə bilirsizmi? Yaxşı. Gəlin birlikdə edək. İlk edəcəyimiz şey bütün valens elektronlara baxmaqdır. Alüminium xarici təbəqəsi 3-cü təbəqədir. Buradakı təbəqə o 1, 2 və 3 valent elektronuna sahibdir. Sonra isə 3 hidrogenimiz var və hər bir hidrogenin 1 valent elektronu var. Sonra isə hamısını cəmləşdirsək, alüminium hidriddə 3 + 3 = 6 valent elektron var. İndi bundan sonrakı addım isə quruluşu kovalent rabitələrlə çəkməyə çalışmaqdır. Hidrogeni mərkəzi atom eləmək istəmirik. Yoxsa bu tipik olmayan bir quruluş olacaq. Gəlin alüminiumu mərkəzə yerləşdirək. Beləliklə 3 hidrogenə sahib olacaq. 1, 2 və 3. Gəlin bir neçə kovalent rabitəni buraya yerləşdirək. İndi isə baxın. Hesablana biləcək neçə elektron var? Kovalent rabitədə bu 2-yə bərabər olur. Digər ikisi bizə 4, digər ikisi isə 6 verir. Beləliklə bütün 6 valent elektronu saydıq. Artıq geri qalan valent elektronları yoxdur. Gəlin müxtəlif atomların bunu necə etdiyini düşünək. Beləliklə, bütün hidrogenlər duplet qaydasına uyğunlaşır. Bu rabitədəki 2 elektron hidrogenin və alüminiumun ətrafındadır. Ancaq hidrogenin tam dupleti var. Həmçinin bu hidrogenlərində. Buradakı alüminiyuma fikir verin. Onun ətrafında 2, 4 və 6 valens elektronu var. Ancaq bu tamamlanmış oktet deyil. Ancaq alüminium hidrid müşahidə edildi. Gəlin başqa bir nümunəyə baxaq. Qs-ın pentaflorid barədə düşünəy. Qs-ın pentaflorid kationları buradakı yüklənmiş ion müsbətdir. Videonu dayandırın və bunun üçün Lewis diaqramını çəkməyə çalışın. Gəlin birlikdə edək. Əgər nəsə sizə aydın olmasa, Lewis diaqramının çəkilməsi ilə bağlı videoya baxmağı tövsiyə edirəm. Ancaq ilk etməli olduğumuz valent elektronu barədə fikirləşməkdir. Ksenon əslində nəcib qazdır. Deməli, xarici təbəqəsində tam oktyədə maliçdir. Ksenonun 8 valent elektronu var. Sonra isə florə baxaq. 1 2 3 4 5 6 və 7 valent elektrona sahibdir. Ancaq 5 flor var. 5 dəfə 7. Çoxlu elektronlar çəkəcəyəm. Bu sizə ümumi 8 üstəgəl 35-i verir, hansı ki 43 valens elektronudur. Ancaq biz diqqətli olmalıyıq. Bu kationdur. Bu müsbət yüklənmiş molekuldur. 1 müsbət yükü var. Buna görə də bir elektronu çıxarmalıyıq. Bu kationu almaq üçün gəlin bir valens elektronu çıxaraq. İndi isə 42 elektronumuz oldu. Sonrakı addım isə tək sadə kovalent rabitələrlə quruluşu çəkməyə çalışmaqdır. Flor daha elektromənfi olduğundan xenon mərkəzi atom olacaq. O ən elektromənfi elementdir. Gəlin qsenonu ortaya qoyaq. Sonra isə ətrafına bir neçə, dəqiq desək 5 flor çəkək. Beləliklə 1 2 3 4 və 5-ci flor. İndi isə 5 kovalent rabitə yaradaq. 1 2 3 4 5 Beləliklə, hər bir kovalent rabitədə 2 elektron olduğundan 10 elektron saymış oldum. 2, 4, 6, 8 və 10. Gəlin 10 valent elektronunu çıxaq. İndi isə 32 valent elektronumuz qaldı. Sonrakı addım isə son atomların tamamlanmış oktetlərə sahib ola bilməsi üçün onlara bir az daha elektron verməkdir. Gəlin bunu fillerlərə tətbiq edək. Bu florlardan hər biri artıq bir kovalent rabitədə iştirak edirlər. Beləliklə, onların artıq 2 valent elektronları var. Gəlin hər birinə 6 daha elektron çəkək. Daha sonra bu flor da 6 valent elektron alır və son olaraq bu florunda 6 valent elektronu olur. Hər 5 flor atomu üçün 6 valent elektronu verdim. Beləliklə, yerləşdirdiyim 30 elektron budur. Bəs indi nə qalır? Bundan sonra 2 valent elektron qalır. İndi isə onları qoymaq üçün təkdir ksenondur. Dədiyim kimi, dövr sisteminin elementlərindən aşağı düşdükcə, əsasən 3-cü dövrdən sonra bunlar oktet qaydasına uyğunlaşmaya bilər. Ksenonun artıq 10 valent elektronu var və mən beləcə 2 daha elektron əlavə edirəm. Beləliklə, 2 elektron daha əlavə olunur. Bütün valent elektronlar əlavə olundu. Yenidən xatırlatmaq istəyirəm ki, bu katyondur. Beləliklə, müsbət 2 qoydum. Ancaq bu, valent elektronların oktet sayını ötüb keçən bir mərkəzi atom a sahib ola biləcəyi yerdir və artıq müşahidə olunmuşdur. Bu halda 2 4 6 8 10 və 12 valent elektrona sahibdir. Maraqlı sualdır ki, 3-cü və sonrakı dövrdə olan atomlar 8 valent elektronundan daha çoxunu necə idarə edə bilirlər? Bu müzakirə mövzusudur. Ancaq bəzi kimyacılar inanır ki, onlar elektronlarını boş valent d-orbitallarına qoya bildiklərininə görə bu mümkündür. Ancaq yenidən deyirəm, bu kimya aləmində mübahisəlidir.